Baş Prokurorluq, Dövlət Təhlükəsizlik Xidməti və Daxili İşlər Naziri Gəncə Atçay ilə bağlı növbəti bəyanat edib. Qurumların bildirdiyinə görə, davam etdirilən prosessual araşdırmalar və əməliyyat axtarış tədbirləri ilə müəyyən edilmişdir ki, iyul ayının 3-də törədilmiş cinayətin icraçısı, hazırda həbsdə olan Yunis Səfərov, yaxın münasibətdə olduğu Eldar Orucov, Azər Əliyev, Mahir Əzizov ilə birlikdə Azərbaycanda şəriət qaydaları ilə idarə edən dövlət qurmaq niyyəti ilə hökumətin orqanlarına qarşı partizan müharibəsi aparmaq qərarına gəliblər. Bu məqsədlə onlar 2012-ci ildə xarici ölkələrin birində döyüş təlimi keçmiş və həmin ilin yaz aylarında Gəncə şəhərinə gələrək şəhər sakini hazırda həbsdə olan Hamid Abdullayevdən bir ədəd Kalaşnikov markalı avtomat silahı və bir ədəd Makarov markalı tapanca almışlar. Lakin həmin dövrdə planlaşdırdıqları cinayətkar əməllər baş tutmadığından silahları Hamid Abdullayevə qaytarıb ölkəni tərk ediblər. Dini radikalizmə meyilli Hamid Abdullayev həmin silahları və Margulin markalı daha bir ədəd tapancanı onunla eyni radikal dini baxışları bölüşən və 2018-ci ilin iyul 21-də keçirilmiş xüsusi əməliyyat zamanı silahlı müqavimət göstərdiyinə görə məhv edilmiş Anar Bağırovla birgə Gəncə şəhər sakini Pərviz Bayramovdan və 2015-ci ildə avtomobil qəzasında ölmüş Məhəmməd Əzizovdan 500 manata almışdır. Hüquq mühafizə orqanları Aydın Qurbanovun və Anar Bağırovun gizlətdikləri silahların və sursatın yerinin müəyyən edilməsi məqsədi ilə onların Gəncə şəhərində qeydiyyatda olduqları ünvanlarda axtarış aparmışlar. Nəticədə Aydın Qurbanovun yaşadığı binanın çardağında Kalaşnikov avtomatı, ona aid 56 ədəd patron və 1 ədəd sandıqca, Anar Bağırovun yaşadığı binanın zirzəmisində Margulin markalı tapanca və ona aid 47 ədəd patron, 132 ədəd avtomat patronu, Texun yağ qabının içində gizlədilmiş daha 273 ədəd avtomat və tapanca patronu, 8 ədəd sandıqca, həbələ mənzillərində radikal dini məzmunlu materiallar olan və faşizmi təbliğ edən 36 ədəd kompakt disk aşkar edilərək maddi sübut kimi götürülmüşdür.